rəhbərləri hara baxır. Bu boyda dəhşət, bu boyda xəstəlik görmürlər. Özü də ki, şəhid düşədi. Təzə gəlib, bizim üstümüzdə şəhid olub, torpaq üstündə, vətən uğrunda da şəhid olub. Onun düşəsinə baxın. Kanalımıza Biləsuvar rayonunun bir qrup sakinləri müraciət edərək bildirirlər ki, yaşadıqları Bəxtiyar Vahabzadə adlanan küçədə tam bir antisanitariya hökm sürür. Üstəlik şəhid küçəsidir. Belə ki, küçədə pərakəndə şəkildə yolun kənarında zibillər qalıb. Zibil qutularını isə adiyyatı qurumların xəstəxanaya apardığını və bu səbəbdən isə küçələrində bu mənzərənin yarandığını deyirlər. Zaman-zaman isə buranın yandırdıqlarını, bu zaman isə həm ekologiyanın çirkləndirildiyini və eyni zamanda xəstəliyin yarana biləcəyini bildirirlər. Sakinlər üzünü adiyyatı qurumlara tutaraq onların probleminin həll edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin dilindən eşidək. Burada da 4 dənə zibilli eşik vardı, onu da aparıblar xəstəxanaya. Bu 2 lira maşın. Bir dənə 2 kəlmə deyə basar bundan bağlı. Bu zibilli xanadır, burada eşik var. Bu yağırsılıdır. Bu kompozun rəhbərliyi hara baxır. Bu rayon rəhbərləri hara baxır. Bu boyda dəhşətdir, bu boyda xəstəlik görmürlər. Bu COVID-19'dan da dəhşətli bir şey aldı. Buna bir çare kılmak lazım. Böyle olmaz artık. Böyle olmaz. Buradan uşaqlar gedir, buradan yaşlılar gedir. İstirahatın bunu yandırmışlar istirahat. Buradan geçenler bir üstü çıktı. Sen burada Axıranada kalırsan değil mi geceler? Nefes alabilirdin istirahat. Yok, vabşi iyiden kalmak olmuyor. Oradan da kohani. Bu korona diyesi, korona böyle şeylerden yaranır değil mi? Xəstəlik bundan yaranır. Körpə uşaq da gəlib keçir, sarı yara tutacaq, qotur tutacaq, hər şey ola bilər də burada. Belə yaşayış olmaz. Doktor demiş ki, gəlmədə sən de, doktor. Ondan sonra doktora sarı göndərəcək. Xəstəxananın, qardaş, xəstəxananın da ki, atqot, kanalizasiya, suyun bıraxırlar şora. Kollektora, onun deyib bir yandan, ikisi de karışır birbirlerine. Ne deyim, burada yine ola ki, kimyavi, yad evini arıyor yerde, sulatı bir ölür ki burada. Böyle yaşayış olmaz. Özü de şehit küçəsi, ha? Özü de ki, şehit küçəsi. Təzə gəlib, bizim üstümüzde şehit olub, torpaq üstünde, vətən uğrunda da şehit olub, onun küçəsinə bak. Bu işe məsul olan şəxslər utansınlar. Gelsin buna bir əncam eləsinlər. Bu ne de? Ayıbdır, ayıb. Hansı küçədir bu? Bəxtiyar Vahabzadə küçəsi. Özü gül kimi şairin, şairin adı olan küçə gör nə gün. Gör doktor nə deyir, bir şəlmə demək deyir. Doktor gör. Öbürün yanıdır, niyə demişsən doktor? Belə nəfəs alamıyorum bunu, boğulurum. Burada nəfəs almalıdır. Rək ki, bu xəstəlik, burada qırmızı. Tamam. Öz... Korona budaka. Nasıl korona?